Salam değerli izleyiciler, her vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir 3 otaqlı, tam təmirli, kupçalı həyət evi çəkib təqdim etməyə gəlmişik. Hal-hazırda evimizin həyətini çəkib təqdim edirəm. Evimizin belə bir həyəti var, oturub durmağa. Evimiz kürsülü evdir, yerdən artıca 4-5 daş hündürdə inşə olunub. Qazı suyu ışığı çəkilib, yaşayışa tam hazır vəziyyətdədir. Deməli, həyətinlə tanış olduq, indi keçəyimizin içərisinə doğru. Bu gördüyünüz otaq evimizin qonaq otağıdır. Belə bir geniş, işıqlı qonaq otağı var. Yeri laminatdır, divarlarına aboy vurulub. Deməli, burada yerləşir evimizin mətbəxi. Buraya evimizin sanitar qovşağıdır. Tam təmirli kupçalı evdir. Deməli, birinci mərtəbəyə tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsində. İkinci mərtəbəyə tanış edim sizi. Nəzərinizə çatdırım ki, birinci mərtəbə ilə ikinci mərtəbənin arası monolit betondur. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. Burada yerləşir evimizin ikinci mərtəbədə olan otaqlarından biri. Gördüyünüz kimi işıqlı evdir. Pəncərənin qabağını heç bir maniyyə kəsmir. Yerləşdiyi yerdə Xırdalanın hündür və quru ərazisində yerləşir. Evimiz həm də 2 mərtəbəlidir. Burada belə bir eyvanı da var. Öz həyətinə baxır. 2 mərtəbəli 3 otaqlıdır. Evimizin start və qiyməti 53.000 manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.